Qardaşa yaxınlaşaq inşallah. Başqa bir sual yönləndirək. Qardaş, bir dəqiqə olar sizi. Axşamınız xeyir olsun. Qardaş, biz maarifləndirici verilişə hazırlayırıq. Narkomaniya, qramaniya və alkoqol asılılığından əziyyət çəkən insanlar üçün zülmətdən qurtuluşa verilişi. Və bir qonağımız olacaq bizim inşallah. Rövşən qardaş artıq 4 il ayıqdır, belə deyək. Sualları cavablandıracaq inşallah. Siz də istəyirsiniz mi? Ümumiyyətlə, maraqlıdır mı? Nə gözəl, əsilsiz belə deyim də, o adama rast gəlmiş ki, mən 23 il narkotik istifadə etmişəm, artıq 2 ildir ayağım təmizəm. Sadəcə olaraq o qardaşa bir sual vermək istəyirəm ki, yenidən həyatında nə baş verər ki, o istifadəyə qayıdar, yəni o cəhənnəmi bilə-bilə yaşamağa doğru addım atar. Tam adamla rast gəlmişik. Bəli, hə. Sizə də minnətdaram ki, belə gözəl maarifləndirici verilişlər hazırlayırsınız. Çox sağ olun. Minnətdaram, çox sağ olun.